Rusiya ordusu fəlakətli vəziyyətdədir. Kütləvi qırğın taktikası böyük itkilərə səbəb olur. Cəbhədə demək olar ki, heç bir irəliləyiş yoxdur. Silahlar dəhşətli keyfiyyətdədir. Z-bloger Maksim Klimov bu barədə Rusiya təbliğat resursu Avroraya müsahibəsində açıq danışıb. Aparıcının Rusiyanın Ukraynada qalib gəlib-gəlmədiyi ilə bağlı sualına cavab olaraq Klimov bildirib ki, yalnız televizorda, əslində Rusiya silahlı qüvvələri üçün hər şey çox pisdir. Biz cəbhəni yarıb keçirik, çoxlu qan bahasına yarıb keçirik. Ən yüksək hərbi siyasi rəhbərlik səviyyəsində bu itkilərin miqyası barədə məlumatlılıq yoxdur. Onlar gizlədirlər. Və mənim üçün cəbhədə hansı bahasına baş verənləri qələbə adlandırmaq çox çətindir. Bu pir qələbəsidir. Ümumiyyətlə, sistemin döyüşmə üsulu fəlakətdir. Mavik Rusiya silahlı qüvvələrinin açıq sahədə bir neçə kilometr piyada necə marş etdiyini şəklini çəkir. Rusiya silahlı qüvvələri hücuma keçir. Birinci qrup çatmadı, ikinci çatmadı, üçüncü çatmadı. Onlar artilleriya və FPV tərəfindən məhv edilir. Belə döyüşmək sadəcə cinayətdir. Bizim belə bir əhalimiz yoxdur. İnsanları görürsən və anlayırsan ki, bir neçə gün sonra böyük əksəriyyəti artıq sağ olmayacaq. Motosikletlərlə bağlı ən dəhşətli vəziyyət baş verir. Xüsusilə də bu motosikletlər üçün hələ də insanlardan pul yığılırsa. Bu motosikletləri ilk dəfə sürən kişilər açıq sahədə, artilleriya dəstəyi olmadan. Bəs nə üçün artilleriya dəstəyi olmadan? Çünki yuxarıya məlumat veriblər ki, hər şey artıq alınıb. Həmçinin böyük miqdarda keyfiyyətsiz mərmilər göndərilir. Çox böyük çəki fərqi ilə. Onlarla dəqiq atmaq mümkün deyil, deyə Klimov bildirib. O, həmçinin Rusiya ordusunun yüksək komandanlığının müharibəni necə qan biznesinə çevirdiyindən də danışıb. Əgər biz qəssablar mövzusunu qaldırmağa başlasaq, əskərlərin əmək haqqı kartlarının necə müsadirə olunub sıfırlanmasından danışsaq, insanlar əslində ölüb kartlarından pul çıxarılır. Heç kim bu məsələləri anlamaq istəmir. İnsanlar ölərkən buna şahid olan, buna qarşı çıxmağa çalışanların heç kim anlamaq istəmir, deyə Z vətənpərvər bildirib. O, xüsusi hərbi əməliyyat adlanan əməliyyatın bitməsindən dərhal sonra Rusiyada böyük və amansız hərbi qiyam proqnozlaşdırır. Hazırda insanları müharibə saxlayır. Əgər birdən atəşkəs baş verərsə, vəziyyət kəskin şəkildə eskalasiya edəcək. Sistem içində yığılanları nəzərə alsaq partlayacaq. Pandora qutusu orada açılır. Biz Rusiya Federasiyasında lentin arxasına çoxlu silah yığmışıq, deyə Klimov bildirib.